Ülvi nisəyə baxay, Ülvi. Mən öncə sözmüşəyə özünə təzə paltuka tapıb şəkil artıra. Elə bilir pis olacaq, ağlayacaq. Bikar deyə o dayı. Neynisən? Neynisən? Saç sözləm, söz soxuram. Ağlamağımı gözlədiyin salfetkalarla yavru gedirəm. Sən öz dostuna xəbərin var Adildən? Neynib çadır? Gör kimlə şəkil paylaşıb, sənə atı verirsən xaricə gedən kimi dostu ilə şəkil paylaşıb. Deyən, deyən, mən deyən, ona söz soxacam, deyən. Adil, heç səndən gözləməz. Ə, göndərmə, neynirsən? Bu nə hərəkətdir, Allah. Bir mesajıma cavab yazacaq ki, nə olur yazmırsan. Gidirsən promo status yerinə şəkil qoyursan, denən ki, Allah məni səndən başqasına möhtəz eləməsin həyat yoldaş. Özü payını götürəcək. Allah buna bax, qohumunuz güləsin. Bu yüzüyü poza bax. A, sən görmüydün, ha? Bu koftabın üstünə yemək yiyib, yağı töküb dəyişməyən ki, təzlandım. Sən görmüydün, başı bitti-bitti gəzən şəhərin orda. Sağ ol, be Fatimə. Sən Allah yaxşı özünə adam hesab edin. Bu mənim... Baş atmıram da bu qohumlardan da.